Ucar rayon Agro MMC-nin işçiləriyik. İkisi də Qarabağ müharibəsinin iştirakçılarıdır. İkisi də veterandır. Bizi işdən çıxardıblar heç bir səbəb olmadan. Artıq işlədiblər bizi. Axşam saat 8-ə kimi, 9-a kimi günümüzü yazmayıb. İşlədiblər, günümüzü yazmayıblar. Artıq saat verməyiblər. Kanalımıza Ucar rayon sakini Ənvər Cəllov və Qarabağ qaziləri müraciət edərək deyir ki, onlar Ucar rayon Agro MMC-də işləyirdilər. Lakin heç bir səbəb olmadan onlar işdən azad edilib. Şikayətçilər bildirir ki, Agro MMC onları iş saatlarından kənar və qanunsuz şəkildə çalışdırsa da, onlara həmin saatlar üçün heç bir ödəniş edilməyib. Şikayətçilər üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Xəlilov Ənvər Cəllov, Ucar rayon Alpoğlu kənd sakiniyəm. Mən qardaşlarım Xəlilov Əfsər Cəlloğlu, Xəlilov Əkbər Cəlloğlu. İkisi də Qarabağ müharibəsinin iştirakçılarıdır, ikisi də veterandır. Bu qardaşımızdakı Kərimov, Nurlan Mətləboğlu. Bu da Qarabağ müharibə iştirakçısıdır. Bizim işdən çıxmaq səbəbi, yəni bizi Ucar rayon Agro MMC-nin işçiləriyik, taya vuran işçiyirik, dördümüzü tayaçıyıq, o qardaş da taya fəhləsidir. Bizi tayadan işdən çıxardıblar heç bir səbəb olmadan. Biz o zavodda işləmişik, yəni bizim işimizi hamı bilir orada. Artıq işlədiblər bizi, axşam saat 8-ə kimi, 9-a kimi işlədiblər, günümüzü yazmayıblar, artıq saat verməyiblər. Heç bir maddi əmək haqqı görməmişik. Hələ bu azmış kimi bizim əmək haqqımızdan 520 akılatlı tayatçılarda 460 manat biz pul alırıq. 60 manat, 70 manat bizim əmək haqqımızdan tutulur. Nə yemək verilir, nə servizi var, heç bir şey. Qanunsuz, qaydasızlıq baş alıb gedir. Bizim xahişimiz, tələbimiz odur ki, biz xahiş eləyirik. Cənab İlham Əliyev prezidentindən, prezidentimizdən xahiş eləyirik. Cənab Ali Başkomandanın xahiş eləyirik ki, onun əmri ilə mən qardaşlarım ikisi də körpə balası var. Ailəlidir, mən də ailəliyəm, üzr istəyirəm ifadəmə görə. Gediblər, çağırıblar, bugünkü günü də çağırsalar, biz boyun qaçıtmırıq. Hamımız da gedəsiyik, bizim işimizə baxılsın. Qardaşımızı çağırdıblar, ona görə səbəb odur ki, Vayınkumata medal da alıcan gedib, gəlib üstündə stajdan icazə alıb gedib. Gəlib ki, işinə gəlsin, axıranlar icazə verməyib. Deyiblər, sənin işdən çıxardır. Bu da səbəbini öyrənmək istəyib ki, niyə görə da mən nə səbəb işdən çıxarırsınız? Qalxıb yanına müdür deyib ki, niyə gəlməmsən? Deyib bu səbəbdən. Vayınkumata getmişəm, medalımın da alacaq. Deyibsən, deyib mən müharibə iştirakçısıyam da, Vayınkumata o səbəbə getmişəm. Deyibsən, mən nəyimə lazım deyirsən, müharibə iştirakçısıyam. Çox agresiv adamdır, Şahverdiyev Həsən Əli. Çox agresiv adamdır, 72-dimi, 73-dimi yaşı var, çox agresiv adamdır. Yəni, çatana deyir ki, həmən günü 6 nəfər işçini qoğub zavodda. Biz də çıxmışıq ki, xahiş eləyək ki, bizim şoferimizdir. Biz Ucar rayon Alpoğlu kəndində yaşayırıq, 15-20 kilometr fərq var. Servisi yoxdur, gedib gələ bilmirik.